Yığcam pilotsuz uçan aparatlar artıq bir çox sahələrdə istifadə edilir. Lakin onların əksəriyyəti uçuş zonasına yaxın yerdə angara ehtiyac duyur. Bu problemi aradan qaldırmaq üçün İsrailin iRobotics şirkəti dronları saxlamaq, onlara xidmət etmək və yenidən uçuşunu həyata keçirə bilən avtonom yığcam angar anons edib. iRobotics sistemi nəinki pilotsuz aparatlar, həmçinin havada yarım saat qala bilən və 1 kilograma dək yük daşımağı bacaran kameralı Optimus kvadrokopter üçün də yuva rolunu oynayır. Dron daxili stansiya ilə idarə olunur və təyin olunmuş marşrut üzrə uça bilir. Bundan sonra o, angarın eniş sahəsində oturur. Burada pilotsuz aparat bateriyasını enerji ilə təmin edir. Sistemin digər xarakteristikası və qiyməti barədə məlumat verilmir. Ford istehsalçıları Fiesta Hatchback'inin növbəti nəsil modeli üzərində işləyir. Adına ST əlavə olunan idman versiya ictimai yollarda sınaq zamanı görüntülənib. Mühəndislər çalışıblar ki, maşın adi Fiesta'ya bənzəsin, amma bir neçə xüsusiyyəti ST variantından da mənimsənilib. Diqqət çəkən fərqli təkərlər, şinlər və əyləcidir. Avtomobilin egzoz sistemi 2 boru əldə edib. Deyilənə görə, yeni Fiesta ön ötürücü sistemlə və gücü artıq 4 silindrli turbo mühəriklə təchiz olunacaq. Çin istehsalı olan Sunway Taihu Light superkompüteri dünyanın ən güclü kompüteri elan edilib. Belə ki, Sunway dünyanın 500 ən güclü hesablayıcı maşınları reytinginə başçılıq edir. Kompüter Çinin Milli Araşdırmalar Mərkəzində istehsal olunur. Yeni maşın ancaq Çində tərtib və istehsal olunmuş prosesorlardan istifadə edir. Bundan öncəki superkompüter isə Intel prosesor ilə təchiz edilib. Sunway Taihu Light 100 petaflops həddini keçmiş və saniyədə 125 kvadrilyon əməliyyat həyata keçirməyə malik ilk kompüterdir.